Salam hörmətli və dəyərli kanal seyircilərimiz, bugün sizə təqdim edəcəyimiz bu mənzil Xırdalanda köhnə fresko indiki qrantı marketdən 300 metr məsafədə yerləşir. Zəhmət olmasa videonun sonuna qədər izləyin ki, ev haqqında tam ətraflı məlumat ala biləsiniz. Hal-hazırda olduğum isə qonaq otağıdır, mətbəx studiya yığılıb. Bir otağın iki otağa düzəlmə, gözəl proyektli bir mənzildir. Qiyməti də olduqca sərfəlidir. Ümumilikdə 40 kvadratdan ibarətdir. Deməli, bura dəhlizidir. Mənzilin girişi buradandır. Deməli, burada sanitar qovşağı yerləşir. Yəni, səsində də eşitdiyiniz kimi, havalandırma sisteminə kimi hər bir şey hazır şəkildədir. Mənzil tam təmirlidir. Bura isə yataq otağıdır. Yataq otağından balkona çıxışı var. İndi isə keçək balkonuna. Kombinin xətti və qazın, baxın, qazın sayğacı kombinin xətti burada quraşdırılır. Dostlar, bir daha təşkilarlayayım. Xırdalanda köhnə fresko indiki Grant Market'in yaxınlığında bir otağın iki otağı düzəlmə 40 kvadratlıq belə bir mənzilimiz satışa çıxıb. Qaz, su, işıq daimidir. Kombi xətləri də çəkilib. Dostlar, mənzilimizdən bu qədər. Kanalımıza abunə olub, bildirişlər tonunu açıq saxlayıb, yeni mənzillərdən və evlərdən xəbərdar ola bilərsiniz. Videomuzu bəyənib, öz fikrinizi rəy bölməsində yazıb, bizi Instagram səhifəmizdən izləməyi unutmayın. Sağ olun, gələn görüşlər edək.